belə də deyə bilərik ki kəşfiyyatdaş kompüterin məhsulunu artırır A, daxili yaddaş qurğularının digər bir növü də ROMdur, yəni daimi yaddaş deməkdir. ROM-un funksiyası nədan ibarətdir? E, daimi yaddaşda kompüterin istəsal zamanı zəruri məlumatlar yazılır və bu məlumatlar kompüterin işləməsi üçün çox vacibdir və bu məlumatların kompüter istəsal zamanı yazıldığından e, silinə və ya dəyişdirə bilmir. Bu da daimi yaddaşın özünə məxsus olan bir xüsusiyyətləridir. E, ROM-un özünə xas növlərindən özünü özün də əzə məxsus funksiyalı məxsus funksiyalarıdır. ROM-un özünün də növləri var və bunlardan biri də EPROM-dur. Ə, yəni buna flash yaddaş da deyilir. Ə, yəni EPROM nə deməkdir? Silinə bilən və yenidən yazıla bilən növüdür. Enerjidən asılı deyil. ROM-un ə, özündə BIOS və CMOS daimi yaddaşda Ümumiyyətlə ROM daxilində olan əmrlər bunlardır: POST, CMOS, BIOS və bu təmiri. Kompüter açılarkən mərkəzi prosessor BIOS-a müraciət edir. POST test aparılır. Ümumiyyətlə POST nə deməkdir? Kompüter qoşulduqda qurğuların elektrik enerjisinə qoşulmasını yoxlayır. Ə, kompüter açılarkən mərkəzi prosessora BIOS-a müraciət edir. POST ə, burada test aparır. BIOS sistemin qurğularını yoxlayır. Test ə, ə, test ə, Burada testlənmə aparıldıqdan sonra prosessor başlayır əməliyyat sisteminin yüklənməsi üçün faylları axtarır və övəylə kompüter üzərində nəzarət əməliyyat sisteminə keçir. BIOS vəkms haqqında danışaq. BIOS ə, nə deməkdir? Giriş-çıxışın baza sistemidir. BIOS qurğuların işini yoxlayır, həm də əməliyyat sisteminin sərt diskdə əməliyyatla yüklənməsinə təmin edir. CMOS ana platada yerləşir. CMOS-un özünün də ayrıca bir batareyası vardır və bu eyni zamanda elektrik enerjisindən asılı deyildir. CMOS vaxt, tarix, parol və konfiqurasiyanı yadda saxlayır. BIOS isə ə, vaxt, tarix və konfiqurasiyanı sazlayır. BIOS-lan CMOS-un fərqləndirici xüsusiyyətləri də bunlardır. BIOS enerjidən asılı deyildir və daxili yaddaş qurğularının sonuncusu video yaddaş ilə ə, tanış olaq. Video yaddaş ə, RAM, ə, register, kəş yaddaşı kimi növəndirsidir. Monitorun özü video yaddaşın idarəsi altında işləyir. Ona görə də görüntünün keyfiyyəti video yaddaşın tutumundan asılıdır. Video yaddaş ö video kart üzərində olan yaddaşdır. Video kart, video adapter, ekran kartı və videoplata buna demək olar ölçü gerəbəklə ölçülür. Bu dərsimizdə kompüterin daxili yaddaş qurğuları barədə məlumatlandırdıq. Gələn dərsimizdə isə xarici yaddaş qurğuları haqqında bəs edəcəyik.